Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu sadə efirlərdir. Sadə efirlərin adlandırılması ilə başlayaq. İlk öncə qeyd edək ki, sadə efirlər bu gördüyünüz birləşmələrin ümumi adıdır və sadə efirlər bizim dərsliklərdə göstərildiyi kimi təkcə düz zəncirli və təkcə molekulunda bir oksigen atomu saxlayan birləşmələr deyillər. Gördüyünüz kimi sadə efirlər halqəli quruluşda da ola bilərlər. Sadə efirlər molekulunda 2 ədəd oksigen atomu da saxlaya bilirlər. Bəs onda biz sadə efirləri necə ümumiləşdirəyik? Yəni karbohidrogen radikalları bir və ya bir neçə yerdən bir-biri ilə oksigen atomu ilə əlaqələnmərsə bu zaman sadə efirlər əmələ gəlmiş olur. Təbii ki, sadə efirlərin bucır rəngarəng olması onun deməyə səbəb verir ki, biz onların yalnız müəyyən məhdud bir qrupu ilə tanış olacağıq. Çünki onların necə deyirlər kitabını vərəqlədiyiniz zaman bedii olaraq deyək bunu Biz görə bilərik ki, onun səhifələrində müxtəlif birləşmələr yer alır. Hətta korona tipli birləşmələr dediyimiz müəyyən daha böyük zəncir sahib olan birləşmələr də var. Təbii ki, biz bunların hamısı ilə tanış olmaq fikrində deyilik. İlk öncə bunların beynəxaq adlandırması ilə tanış olaq, çünki kitablarımızda ən az nəzərdən keçirilən hissə budur. Və biz beynoxa qadlandırma vermək üçün əvvəla kiçik və böyük hissəni fərqləndirməliyik. Gəlin yəni, birinci ada baxaq. Fikir verin 3-metoksi-pentan yazılıb. Birinci 1 2 3 4 5 karbondan ibarət bu zən zənciri, yəni karbohidrogen zəncirini müəyyənləşdiririk, qələmi götürək. Baxın burada 1 2 3 4 5, yəni nömrələdəyiz. Bura gəldi düşdü neçə? 3. Ondan sonra deyirsiniz ki, 3-metoksi. Metoksi hansıdır? Baxın bu hissiyə metoksididir. Yəni oksigen atomu radikalın içərisində qəbul olunur və 3-cü karbonunda metoksi olan bir pentan kimi baxılır bu birləşməyə. Və ya başqa bir nümunə göstərək burada. Burada fikir verin, adını verəndə qələmi yerinə qaytaraq 1, 2-dimetoksietan adlı bir birləşmədir bu. Qələmi təkrar götürəsə olsam, baxın bu etanı mən burada fərqləndirməliyəm birinci. Fikir verirsiniz sizə etanı ayırdım və burada 1 2-dimetoksietan. Yəni baxın, etanın molekulundakı bu hissə 1 olsun, bu hissə 2 olsun və az öncəki qaydaya görə radikalın içərisində qəbul olunur oksigen və radikal oksi kimi adlandırılır. Fikir verin, metoksidi iki tərəfdə də, ona görə ad verilir 1,2-dimetoksietan kimi. Yaxud başqa bir nümunə, bir fikir verin, 3-propoksiheksan. 3-propoksiheksan o deməkdir ki, uzun zəncir 6 karbondan ibarət olmalıdır. 1 2 3 baxın burdan başlayaraq bax bu istiqamətdə belə çəkim göstərim. Bu istiqamətdə belə bir nömrələmə apardığımız üçün burada 3-cü karbon burada yerləşir və propoksi niyə deyilir? Çünki oksigeni də bu radikalın içərisinə qatdığımız zaman propil radikali artıq adlandırılır propoksi və burada 3- propoksi heksan adlandırmaqı ə e, necə adlandırıldığı artıq sizə aydın oldu. Bu sadə efirlərin biraqlı nomenclatura üzrə adlandırılması idi. Kitabımızda verilən adlandırma qaydası ilə isə növbəti slaytta təbii ki biz də tanış olacağıq. İndi isə həmin o adlandırma ilə tanış olaraq Bu ilk öncə qeyd edirik ki, sadə efirlərdir. Sadə efirlər öncəliklə qeyd ediləcək simmetrik və qeyri-simmetrik ola bilərlər. Simmetrik sadə efir odur ki, oksigen atomuna birləşmiş radikallar eyni olsun. Qeyri-simmetrik sadə efir odur ki, radikallar müxtəlif olsun. Məsələn, burada gördüyünüz birləşmə simmetrik sadə efir idi. Lakin bu ştrikh kodla ştrix də kodlanmış R onu göstərir ki, bu tərəfdəki R həmin R deyil. Yəni bu yer bu yerdən fərqlidir. Burada biz bir geri simetrik sade efir görürük. Bir de simetrik sade efir. Çok sade edip fikir verin. Burada iki tarafta da metil olduğu için bunu simetrik sade efir kabul ediyoruz. Burada bir tarafta metil bir tarafta etil olduğu için bunu geri simetrik sade efir kabul ediyoruz. Burada ise biz yine yeniden ne görürük? E, sade efirler görürük. Ve bunların simetrik ve geri simetrik olması bence size aydındır. Bu taraftaki de simetrikti. Bu birleşmemiz ise geri simetrik sade efirdi. İndi isə bizə lazımdır ki, bunları <coughs> adlandıraq. Bu birləşmələri, yəni sadə efirləri adlandırmaq üçün bu hələ bizə lazım deyil. Buna bu birləşmələri adlandırmaq üçün radikalların əgər eyni radikaldılarsa, bu zaman radikalların adının önünə di şəklində əlavə olunur. Məsələn, dietil efiri. Yahut da bura fikir verək, radikallar kiçikdən böyüyə sıralanacaq. Metil etil efiri və ya bura baxaq, etil propil efili veya bura bakak di sikloheksil efili veya burada da di fenil efili. Bura geldiğiniz zaman yine de di metil efili ve metil etil efili görebilirsiniz. Yani gayda ne Küçük radikal sonra büyük radikal sonra efili sözü. Mesela bir de diyelim bunu metil küçük radikal etil büyük radikal ve nihayet efili. Yani metil etil efili bu şekilde bir adlandırma yaparlar. Mən qeyd etmişdim ki, sadə efirlər əslində izomerləridir spirtlərin. İndi onun haqqında az öncə danışacağıq, lakin bizim sadə efirlərdən başqa bir də mürəkkəb efirlərimiz var. Bəzən olabilər ehtiyacınız olar internetdə arşdırmaq üçün efirləri. Bilincə ingilis dilində sadə və mürəkkəb efirlərin adlandırılmasında, ə, yəni yazılış qaydasında fərq var və bu fərqə fikir verin ki, sadə efir axtararkən mürəkkəb efirləri tapıb çıxarmayasınız. Bu da sizin üçün faydalı bir məlumat ola bilər. İndi sağlaması və fiziki xassələri ilə birlikdə tanış oluruq, çünki çox qısadır. Almasında ilki sul, az öncə də qeyd etdiyimiz kimi, spirtlərə sulfat turşusu, qatı sulfat turşusu istifadə edəndə temperatur 140 dərəcədən kiçik olduğu halda təsir etməklə hidratlaşmanı molekullar arası aparmaq olur və bunun nəticəsində də gördüyünüz kimi sadə efirləri alır. Burda isə biz e, maraqlı bir reaksiya görürük. Alkoqoliatlara halogenli törəmələrlə təsir etdiyimiz zaman sadə efirlər alınır. Bu reaksiyanın xüsusi bir adı var, Williamson sintezi deyirlər bu reaksiyaya. Burda isə dietil efirini görürsüz. Şüşənin daxilində müəyyən qədər dietil efiri qalıbdır. Qeyd eləyək ki, dimetil və dietil, e, daha doğrusu metil etil efirləri qaz halındadır. Yəni sıranın e, dimetil və metil etil, yəni sıranın 1-ci və 2-ci üzvləri qaz halında olur. Sadə efirlərin molekullar arasında hidrogen rabitəsi əmələ gələ bilmir və ona görə də onların ərimə qaynama temperaturları çox aşağı olur, uçucudurlar, bunu da qeyd eləyək. Və kimyəvi xassələri və tətbiqinə gəlirik. İlk öncə kimyəvi xassələrindən qeyd edərik ki, əgər sizin efiriniz uzun müddət qalıbsa, onda o efirə ehtiyatlı olun, çünki efirin hidroperoksid əmələ gəlir. Baxın, havanın oksigeninin iştirakında etil, daha doğrusu efir molekulu, sadə efir molekulu özünə oksigen atomlarını birleştirir ve hidroperoksit əmələ gətirir. Hidroperoksit çox təhlükəlidir çünki həmin o hidroperoksit partlayıcıdır və siz efir istifadə edəyimi deyərkən hansısa bir partlayıcı maddə ilə də qarşı-qarşıya gələ bilərsiniz. Ona görə də onun əvvəlcə tərkibində hidroperoksit olub-olmadığını yoxlamaq lazımdır xüsusilə əgər efiriniz uzun müddət ə, hardasa qalıbsa. Davam eləyirik. Gəldik ki, efirlər bu di alkil efirləri hidrogen iodidlə və ya digər hidrogen halogen turşularla reaksiyaya girir və spirtləri və halogenli törəmələri əmələ gətirir. Burada vacib məqam ondan ibarətdir ki, baxın gör nə deyir. Bunu özünüz oxuyarsınız. Eee burada hiss etdiyiniz kimi di aril efirləri, yəni molekulunda Ə, aromatik halqa olan efirlər bu gördüyünüz reaksiyaya daxil olmur. Yəni bu reaksiyada parçalanmırlar. Ona görə də bizim efirimiz sevinib və bu şəkildə bir ifadə qurur. Və tətbiqinə gəldiyimiz zaman isə efirlər ilk öncə qeyd eləyək ki, ə, sulfat turşusu iştirakında elkimiyacılar tərəfindən hələ o dövrdə sintiz olunabilirdilər və onlardan istifadə edirdilər ağrı kəsicisi kimi çünki ilk tətbiq olunan anestetik vasitə də məhz efirlər idi. Xüsusilə əməliyyatlar zamanı, cərrahi müdaxilələr zamanı xəstə ağrını hiss eləməsin deyə onu efirlə yatızdırırdılar. Burada da həmin o səhnələrdən birini görürsünüz. Beləliklə video dərsimizin sonuna geldik. Bəyənməyi, paylaşmağı, kvizimizi işləməyi, nəticəniz 80%-ın aşağııdırsa qayıdıb videonu bir də izləməyi və təklif və iradlarınızə rəy bölməsindən bizə bildirməyi unutmayın deyirəm. Növbəti video çarxımızda görüşənə qədər deyirəm. Hələlik